səraçının vurub artıq bu məsələdə bir imkan da. Rusiya hüquq mühafizə orqanları Ermənistanın Moskvadakı səfirliyini təhlükəsizlik tədbirləri ilə bağlı mühasirəyə alıb. Bu barədə məlumatı Ermənistan Kütəvi informasiya vasitələri yayıb. Qeyd edək ki, yanvarın 11-də Rusiya Ermənlilər ittifaqı səfirlik qabağında Ermənistanın baş naziri Nikol Paşinyanın danışıqlara getməsinə qarşı imza toplama kampaniyası təşkil edib. Hazırda səfirlik qarşısında çoxsaylı erməni etirazçıları var. Bununla belə Nikol Paşinyan artıq Moskvadadır. O, üçtərəfli danışıqlar üçün Kremlə yola düşüb. Xatırladaq ki, bu gün Moskvada Rusiya prezidenti Vladimir Putin, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında üçtərəfli danışıqlar olacaq. Tərəflər 3 ölkəlidir. 10 noyabr 2020-ci ildə imzaladığı Dağlıq Qarabağ üzrə bəyanatın reallaşdırılmasının gedişatını nəzərdən keçirməyi və regionun problemlərinin həlli üzrə sonrakı addımları müzakirə etməyi planlaşdırırlar.